İnternette pul kazanmak için yüzlerle yöntem var. Bunlardan en rahatından biri affiliate marketingdir. Affiliate marketing ümumilikdə bu deməkdir ki, məsələn, hər hansı bir satıcı var və həmin satıcı deyir ki, mənim məhsulumu başqa bir şəxs satsa, mən ona bu məhsulun üzərinə müəyyən bir faiz verəcəm. Bu faizlər dəyişən olur, məsələn, 10, 15, 5, 3, 4. Bu həmin satıcıya və məhsula görə dəyişir. Tutaq ki, 30 dollarlıq bir məhsul var və həmin satıcı həmin məhsul üçün affiliate faizini 10% olaraq qoyub. Deməli, mən hər dəfə satış elədikdə bu məhsuldan 3 dollar qazanmış ola bilərəm. Üstəlik həmin məhsulları göndərmək, müştərilərlə maraqlanmaq və başqa şeylər mənlik deyil. Mənə sadəcə lazım olan çoxlu insanların qabağına çıxmaq və həmin insanları birbaşa linkim üzərindən həmin sayta göndərmək və daha sonra satış əldə etməkdir. Elə isə gəlin bu iş modelinə daha detallı baxaq. Ümumilikdə affiliate marketing deyəndə qabağımıza çoxlu platformalar çıxa bilərəm, amma məncə ən yaxşılarından biri Amazon affiliate marketingdir. Bildiyimiz kimi Amazon çox geniş platformadır, içində milyonlarla məhsul var. Ona görə də həmin saytdan məhsul alacaq şəxslər tapmaq o qədər də çətin olmayacaq. İlk növbədə təbii ki bu proqrama başvurmamız lazımdır. Ona görə də Amazon affiliate proqramı yazandan sonra elə Google-da önümüzə çıxan ilk sayta daxil oluruq. Daxil olduqdan sonra buradan sign up edib öz haqqımızda bəzi məlumatları doldurmaq lazımdır. Burada məhsulları harda paylaşacağımızı göstərən bir hissə var və həmin hissədə biz bütün imkanlarımızı qeyd etməliyik. Əgər web saytınız varsa, web saytın linkini yazın, sosial media hesablarınız varsa, onların linkini yazın ya da başqa hər hansı bir proqramınız və s. kimi şeyləri varsa, onların linkini ora doldurun. Çünki burada nə qədər çox yöntəm və satış kanalı olsa, bizim başvurumuzun qəbul olma şansı bir qədər çox olmuş olacaq. Bundan sonra bizi birbaşa Amazon'un affiliate panelinə yönləndirirlər və orada bəzi doldurmalı olduğumuz yerlər var. Bunlardan birincisi ödəmələri almaq üçün hissədir və həmin hissəyə daxil olanda sadəcə Payoneer hesabınız varsa, Payoneer hesabınızın USD hesabı məlumatlarını doldurmanız kifayət. Məsələn, hesab adı, hansı bank olduğu, hesabın sahibinin adı, routing number və bu kimi şeylər dolduranda zaten oradan ödəmə gələndə birbaşa Payoneer-ə qəbul edə bilirik. Məncə ən yaxşı asan variantlardan biri budur. İstəsək ödəmələri gift card şəklində də ala bilərik. Məsələn, bizim 15 dollar ödəməmiz varsa, həmin 15 dolları gift card şəklində istifadə edib pulsuz şəkildə 15 dollarlıq bir məhsul ala bilərik. Başvurumuzu elədikdən sonra bizə 24 saat ərzində geri dönüş eləyəcəklər və çox güman ki, başvurumuzu qəbul edəcəklər. Əgər başvurumuz qəbul olunmadısa, bunun bir səbəbi olmalıdır və həmin səbəbi də həll edəndən sonra yenidən başvura bilərsiniz. Növbəti məsələ hansı işdə davam edəcəyimizi seçməkdir. Təbii ki, Amazon daxilində milyonlarla məhsul var və biz milyonlarla məhsul paylaşa bilərik, amma lazımlı olan bir niş seçməkdir ki, həmin niş daxilində biz videolar hazırlayanda, bloqlar hazırlayanda sıxılmayaq. Burada mənim məsləhətim marağınız olan nişi seçməkdir. Məsələn, mənim marağım texnologiyaya varsa, mən texnoloji məhsullar satmağa üstünlük tuturam. Ya da sizin marağınız mətbəx məhsullarına ola bilər, ondan mətbəx nişində bir məhsul seçə bilərsiniz. Burada ekranda görünən cədvəldə ümumilikdə hansı niş nə qədər komissiya verir, bunları görmək olar. Amma yaxşısı budur ki, siz öz marağınızda olan bir nişi seçəsiniz, çünki bəzi nişlər yüksək komissiya verir deyə onlara qaçmağa ehtiyac yoxdur. Mənim zaten mətbəx məhsullarına və mətbəxə aid bir səhifəm olduğuna görə mən mətbəx nişini seçəcəm və bu kimi də davam edəcəm. Növbəti və ən önəmli məsələlərdən biri trafik almaq. Bu trafiki müxtəlif vasitələrlə almaq olar, amma gəlin görək trafik nə deməkdir. Ümumilikdə trafik deyəndə dijital ortamda bizim cəlb edə biləcəyimiz insanları nəzərdə tuturuq. Məsələn, bu sosial media vasitəsilə ola bilər, yəni orqanik ola bilər, ya da pul verib reklamlar vasitəsilə trafik çəkə bilərsiniz, amma mənim məsləhətim orqanik şəkildə davam etməkdir. Orqanik trafik çəkməyin müsbət cəhəti odur ki, siz ümumilikdə pul ödəmiş olmursunuz və mənfi cəhəti odur ki, sizin çox vaxtınızı almış olacaq. Yəni məzmun hazırlamaq, paylaşmaq, davamlı paylaşım eləmək və müəyyən bir kütləyə çatmaq təbii ki vaxt alır. Bizim bu trafik dediyimiz insanlar bizim yönləndirdiyimiz səhifələrə daxil olanda, yəni bizim səhifəmizə gələndə bizim linkimiz üzərindən təbii ki həmin məhsulu görməyə çalışacaqlar. Və görməyə çalışdıqda həmin insanlar arasından satış əldə olunduqda biz affiliate gəlirimizi əldə etmiş olacağıq. Dediyim kimi trafikin müəyyən vasitələrlə seçmək olar. Birinci vasitə veb sayt yaradıb həmin veb sayt üzərindən trafik çəkməkdir. Burada önəmli olan bəzi detallar var. İlk növbədə siz nişinizi doğru seçdə bilməlisiniz. Məsələn, mənim nişim mətbəx nişi olacaq və mən mətbəx məhsullarını reklam edəcəm. İkinci növbədə həmin nişdəki insanların nələrə maraqlı olduğunu ya da Google-da başqa platformalarda nələr axtardığını bilmək lazımdır. Çünki nəticədə insanlar bir axtarış termi yazacaqlar ora və daha sonra həmin termə uyğun olaraq çıxan saytlara daxil olacaqlar. Üçüncü növbədə həmin axtarış terminə uyğun bir blog postu yaratmaq lazımdır. İnsanlara dəyərli məlumatlar vermək lazımdır ki, həmin məlumatlar içində də araya sıxışdırıb məhsulu yerləşdirək. Bu arada rahat şəkildə veb saytı hazırlaya biləcəyiniz çoxlu saytlar var və ekranı bir neçəsini yerləşdirəcəm, amma əsas məsələ ondan ibarət ki, veb saytınızın məzmunu çox yaxşı olmalıdır. Məsələn, mənim nişim mətbəx nişidir və mən mətbəx məhsulları satmaq istəyirəm. İlk növbədə araşdıram, görüm bu mətbəx nişində olan insanlar, yəni mənim kütləm Google-da nəyə axtarır. Tutaq ki, onların belə bir problemi var, onlar çox işləyəndə və işdən evə gələndə özlərinə yemək hazırlamaq üçün vaxt qalmır və məcbur şəkildə fast food ya da başqa yeməklər yeməli olurlar. Burada birinci detal budur. Həmin şəxslərin vaxtı azdır və bizə lazım olan
olan şey həmin şəxslərin bu problemini çözən bir həlli yolu ilə gəlməkdir. Məsələn, həmin şəxslərə air fryer ya da başqa sürətli şəkildə yeməklər hazırlayan alətləri məsləhət görmək olar. Üç növbədə belə yemək lazımdır. Həmin şəxslərin axtaracağı şey nə ola bilər? Evdə daha sürətli yemək hazırlamaq üçün alətlər ya da 2024-cü ildə ən yaxşı yemək hazırlamaq üçün alətlər ya da yemək qızdırmaq üçün alətlər bu kimi axtarış terminləri ola bilər. Mən təbii ki Azərbaycanca deyiləm, biz ingilis eləyəcəyəm sizi. Bu terminləri bildikdən sonra təbii ki bir neçə Google Analytica vasitəsilə də bunları dəqiqləşdirdikdən sonra daha sonra həmin terminlərdən istifadə edib müəyyən bir blog postu hazırlayırıq. Müəyyən bir mətn hazırlayırıq ki həmin mətnin daxilində axtardığımız şəxslərin axtardığı problemlər olsun və həmin problemin həlli yolu olsun. Bu postu özünüz hazırlaya bilərsiniz ya da ChatGPT-yə həmin sözləri verib deyə bilərsiniz ki mənə bu mövzuda, bu uzunluqda, bu formada bir blog postu hazırla. Postu hazırlayandan sonra bəzi şəkillər, videolar, giflər vasitəsilə bunları bəzəyirik və daha sonra aşağı hissədə ya da ortada hər hansı bir yerdə məhsullarımızı oraya yerləşdiririk. Və bu sistem hazır olandan sonra bizim edəcəyimiz tək şey davamlı şəkildə hədəf kütləmizi analiz edib, ona uyğun olan blog postları hazırlayıb orqanik şəkildə insanlara qabağa çıxmaqdır. Veb sayt hazırlamaq birinci yöntəmidir, növbəti yöntəm sosial media hesablarını istifadə etməkdir. Məsələn, Facebook, Instagram, TikTok, YouTube Shorts və başqa müxtəlif platformalardan istifadə edə bilərlər və bunlar nəticəsində də yenə eyni məntiqlə eyni şəkildə müəyyən bir nişdə videolar paylaşmaq olar. Həmin nişdə videolar paylaşanda sizi follow edən insanlar zaten sizin işinizdə maraqlı insanlar olacaq. Ona görə də burdan satış etmək biraz daha asandır. Yenə müəyyən bir kütləyə çatdıqdan sonra məsələn 2000-3000 takipçiyə, izləyiciyə ya da abunəyə çatdıqdan sonra müxtəlif məhsulların videolarını öz səhifəmizdə paylaşa bilərik. Amma diqqət edin ki, bunlar çox da reklam kimi görünməsin. Hər hansı kreativ bir video kimi görünsün, hər hansı bir şəxsin istifadəsi kimi görünsün ya da məsləhət kimi görünsün. Sosial mediada önəmli olan tək şey davamlılıqdır. Ona görə də davamlı şəkildə videoları paylaşmağa və məzmun yaratmağa çalışmalısınız. Və üçüncü yöntəm Pinterest vasitəsilə bu məhsulları paylaşmaqdır. Yenə digər platformalar kimi Pinterestdə bir səhifə aça bilərsiniz və həmin səhifə vasitəsilə öz pinlərinizi, yəni videolarınızı paylaşa bilərsiniz. Yenə müəyyən bir izləyici sayına kütləsinə çatdıqdan sonra həmin pinlərin arasından məhsulları yerləşdirmək olar, həmin məhsulların da linkini yerləşdirmək olar ki, birbaşa həmin linkdən həmin saytə getmiş olurlar. Və satış olduqda təbii ki, sizə komissiya gəlmiş olur. Trafik məsələsində bildikdən sonra son olaraq tək bir şey qalır, o da davamlı şəkildə məzmun yaradıb trafiki çoxaltmaq. Nə qədər çox trafik qazansaq, bir o qədər çox klik qazanacağıq. Nə qədər çox klik qazansaq, bir o qədər çox satış qazanacağıq. Və son olaraq da satış həyata keçdikdən sonra təbii ki, paneldə bütün detallar, bütün analitikalar, məlumatlar əks olunmuş olur. $100 ya da $200 bir məbləğə çatdıqdan sonra öz payoutunuzu ala bilərsiniz. Payoutu da bayaq dediyim kimi hər hansı bir bank kartına almaq mümkündür. Yəni xaricdə açılan bir bank kartına almaq mümkündür. Bu Wise da ola bilər, Payoneer də ola bilər ya da istədiyiniz hər hansı bir başqa platforma varsa o da ola bilər. Mən daha çox Payoneer tövsiyə edirəm. Əgər istəmirsinizsə ki, pul şəklində alasınız, bunu birbaşa gift kart şəklində də almanız mümkündür. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Növbəti videoda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.